Bugün fərqinə vardım ki, iş videonu hazırladığımın üstündən 3 həftə keçib. Əslində qalsa bu çox böyük bir vaxtdır və bunun səbəbi mənim başqa işlərimin olmağı və Shopify mağazasına yetərincə vaxt ayıra bilməməyimdir. Amma sizə məsləhətim bu işə başlayanda hal-hazırda göstərəcəyim şeylər üçün yalnız 1 həftə və maksimum 10 gün vaxt sərf edin. Elə isə gəlin baxaq görək bu 3 həftə ərzində nələr baş verib. Əvvəlki bölümdə qeyd etdiyim kimi mən artıq hədəf kütləmi bilirdim, nişim hazır idi və edəcəyim təşkil məhsullar tapıb mağaza qurmaq idi. Məhsul tapmağa çox vaxt sərf elədim, təxminən 1 həftə və yaxud da 10 günümü məhsul tapmağa sərf elədim və burada bütün məhsul kanallarından istifadə elədim. Amazon, AliExpress, eBay, Walmart, CJ Dropshipping və başqa məhsul araşdırma vasitələrindən istifadə elədim. Üstəlik məhsul araşdırmaqda mənə kömək edən 2 ən vacib tool var idi. Bunlardan biri TikTok reklam kitabxanası idi, digəri isə Facebook reklam kitabxanası. Müvafiq olaraq TikTok Ads Library və Facebook Ads Library olaraq keçir və bunların hamısına giriş pulsuzdur. Əslində qalsa bunların hər ikisi eyni məntiqlə işləyir, yəni müəyyən zaman çərçivəsində Facebookda və yaxud TikTokda verilən reklamların məlumatlarını görmək olur. Həmin reklamlar nə qədər izlənib və yaxud nə qədər baxış gəlib, like gəlib, nəyə aiddir, hansı platformalarda istifadə olunur, bunları görmək olur. Ona görə də mən bu hissədə axtardığım məhsula aktiv olaraq reklam verilirmi, yəni bu məhsul satılırmı və aktivdirmi, onu görmək üçün istifadə edirdim. İndi isə gəlin ümumi şəkildə nəzər salaq görək bu iki aləti necə istifadə edirdim. Gəlin birinci Facebook Ads Library üzərindən göstərim. Google ilə Facebook Ads Library yazanda ilk sırada yox, ikinci sırada çıxır, çünki ilk sırada Shopify.com reklamdır. İkinci sırada Ad Library-ə daxil olduqdan sonra burada qarşımıza belə bir menü çıxacaq. Yuxarıda da reklam kütüphanəsi yazdığını görürsünüz. Yəni burada bütün reklamları tapmaq mümkündür. Facebook üzərində aktiv olan, olmayan bütün reklamlar burada görünəcək. Bura gəldikdə birbaşa Meta üzərindən bizi belə bir səhifəyə göndərdi. Burada reklam ölkəsini, kateqoriyasını və reklamın içində keçən sözləri görməyimiz mümkündür. Biz ölkəni Azərbaycan yox, hansı ölkəni hədəfləyiriksə onu seçəcəyik. Yəni Amerikada satış həyata keçirmək istəyiriksə ölkəni Amerika seçirik ki, buradakı reklamlar, yəni burada görünən reklamlar bizim qabağımıza çıxsın. Reklam kateqoriyasından tüm reklamları seçirik, çünki burada digər məsələlərdə, yəni seçimlər, siyasət, konut, istihdam, kredi və başqa reklamlara ehtiyacımız yoxdur. Daha sonra anahtar sözcüyünə istəsəniz birbaşa məhsulunuzun, yəni axtardığınız məhsulun adını, title-ını yaza bilərsiniz. İstəsə də elə kitchen məhsulları və yaxud nişiniz hansıdırsa ona uyğun məhsullar yaza bilərsiniz. Mən təbii ki, məhsulum hal-hazırda reklam olunurmu deyə ona baxmaq istəyirdim. Ona görə də məhsulumun title-ını yazdım. Amma yoxlamaq üçün bura kitchen yazaq. Kitchen yazdıqda artıq burada önümüzə təxminən 50.000-dən çox reklam çıxır, çünki Amerika Birləşmiş Ştatları seçmişik. Burada gördüyünüz kimi bu reklamların çoxu aktivdir. İndi isə buradakı filtrlərdən görək necə istifadə edə bilərik. Buradakı filtrlər hissəsinə gəldikdən sonra dilləri tüm dillər seçirik. Təbii ki, buna ehtiyac yoxdur. Tüm reklam verənlər seçirik. Burada bəzi səhifələr də var. İstəsəniz sırf bir səhifənin reklamlarına baxmaq mümkündür. Daha sonra tüm platformalar da burada. Siz istəsəniz təkcə Facebook və yaxud da Instagram, Messenger seçə bilərsiniz. Mən Facebook seçirəm. Daha sonra media türü tüm türlər var. Məsələn, görsəllər, viral görüntülər, videolar və s. Mən videolar seçdim, çünki mən özüm də videoda reklam seçməyə çalışacağım. Daha sonra reklam durumu aktiv və aktiv olmayan göstərilib, siz aktiv edə bilərsiniz ki, hal-hazırda gələn reklamları görəsiniz. Burada isə başlanğıc və son tarixi görsənir. Hal-hazırda 2018-dən bəri 2023-ə qədər olan reklamlar göründüyünə görə biz bunu dəyişib 2022-yi qoya bilərik. Və yaxud istəsəniz son 1 ay olan reklamlara baxa bilərsiniz. Məsələn, 2023-cü il Mart ayının 1-dən aprel ayının 11-nə qədər, yəni bu günə qədər olan reklamları görmək deyirəm. Daha sonra 4 filtrələri uyğula dedikdən sonra artıq bu filtrələr uyğulanaraq, yəni bu filtrələr tətbiq olunaraq önümüzə reklamlar çıxacaq. Burada yenə təxminən 18.000-ə yaxın reklam çıxdı qabağımıza. İndi isə gəlin bu reklamlara bir-bir baxaq. Reklama nəzə saldıqda burada ən üst hissədə reklamın durumu görsənir, yəni statusu görsənir. Gördüyünüz kimi hal-hazırda aktivdir. Ondan aşağı hissədə isə nə vaxt yayımlamağa başlandığı görsənir. Yəni ki, bu reklam 10 Nisan tarixindən, yəqin ki 10 aprel tarixindən, yəni dünən yayımlamağa başlayıb. Platformalar isə Facebook və Instagram olaraq seçilib. Daha sonra burada reklam detaylarını gördükdən sonra reklamla bağlı daha çox detal görmək mümkündür. Məsələn, burada reklam videosu var, burada həmin reklamı paylaşan səhifə var.
Emin Seyfe'nin Instagram hesabı var vesaire. Daha sonra reklam varyasyonları var gördüğünüz gibi. Bunları çevirdikdə fərqli-fərqli reklamlar çıxacaq önümüzə. Yəni bir reklamın bir neçə variasiyası çıxacaq önümüzə. Məsələn, baxın burada reklam kodları da fərqlidir. Məsələn, görürsünüz burada reklam kodları var və variasyonları dəyişdikcə, yəni variantları dəyişdikcə reklam kodları da dəyişir. Bu o deməkdir ki, bu səhifə bir neçə bu tərzdə reklam verib, yəni eyni cür reklam verib, reklam kodları fərqli olduğuna görə, amma heç birində ümumi dəyişikliyi eləməyib, yəni eyni videonu istifadə edib və eyni yazıları istifadə edib. Daha sonra yenə aşağı indikdə müxtəlif şəkildə reklamlar görmək mümkündür. Məsələn, baxın, belə bir məhsul reklamı var gördüyünüz kimi. Çox güman ki, kiçin məhsuldur. Daha sonra yenə aşağı indikdə buradan müxtəlif tərzdə istənilən reklamları görmək mümkündür. Təbii ki, bunları özünüz istədiyiniz kimi istifadə edə bilərsiniz. Məsələn, istəsəz yeni məhsul tapmaq üçün ya da tapdığınız məhsulu yoxlamaq üçün istifadə edə bilərsiniz. Məhsulumu dəqiqləşdirmək üçün isə ən son Dropship.io əlavəsindən istifadə edirəm. Bildiyim kimi Dropship.io pullu bir təminatdır və bunu istifadə etmək üçün hər hansı bir abunəlikdən birini seçmək lazımdır. Amma mən 7 günlük free trial-dan istifadə etdim və 6 gün ərzində məhsulumu dəqiqləşdirdim. Daha sonra isə həmin abunəliyi ləğv elədim. Beləcə ödəniş eləmiş olmadım. Növbəti addım təbii ki mağaza qurmaq idi. Mağaza quranda əsas səhifəni ayarlamaq mənim ən çox vaxtım alan şeylərdən biri idi. Təbii ki, bilmirəm bu mənim mükəmməliyyətçi olduğuma görədir, yoxsa ümumiyyətlə bu qədər çox vaxt alır, amma əsas səhifəni yaratmaq, ana səhifəni düzəltmək və yaxud da reviewlara əlavə vermək bu kimi şeylər çox vaxt alırdı. İndi isə gəlin ümumi olaraq əsas səhifəni necə düzəltdim ona nəzər salaq. Onu deyim ki, burada qurduğum mağazanı və tapdığım məhsulu açıq şəkildə göstərə bilməyəcəm, sadəcə ümumi olaraq necə olduğunu sizə göstərmək istəyirəm. Shopify-ın online store hissəsinə gəldikdə burada seçdiyimiz team-i görmək mümkündür, yəni hansı template istifadə eləmişik. Daha sonra isə burada customize deyərək həmin template-i istifadə edə bilərsiniz. Yəni burada aşağıda bəzi pulsuz template-lər də var, məsələn Down, Refresh, Craft, Sense, Ride və s. Burada Visit Team Store dedikdə Shopify-ın daxilində bir neçə pulsuz team-lər də var, yəni bunlardan əlavə onlardan nəzər sala bilərsiniz. Mən göründüyü kimi craft template-indən istifadə eləmişəm və bacarım qədər çalışdım ki, sadə olsun və aydın izah olunsun. Qeyd edəyim ki, bu payment hissəsinə gələndə burada Shopify Payments-in aktiv olduğunu görməyimiz mümkündür və Shopify Payments birbaşa mənim Wise hesabıma bağlıdır. Checkout hissəsinə gələndə burada bir checkoutda bəzi seçimlər var, məsələn mail, email və s. kimi şeylər var. Bunlara çox xırdalığını daxil olmaq istəmirəm. Hər şey ayarladıqdan sonra burada View Your Store dedikdə birbaşa həmin mağazanızı kənar tərəfdən görmək mümkündür. Yəni elə bir ki, siz mağazanı düzəltmirsiniz. Başqa bir adam mağazaya girəndə necə görünəcəksə, burada da həmin şəkildə görməyiniz mümkündür. Səhifələri hazır elədikdən sonra növbəti işim domain almaq idi. Təbii ki, Shopify-ın daxilində də domain alıb, istədiyiniz domaini mağazanıza bağlaya bilərsiniz, amma mən Namecheap-dən istifadə edirəm. Namecheap də domain və hosting xidmətləri təklif edir, üstəlik biznes email və başqa xidmətlər də var. Üstəlik buradakı domainlə digərlərinə nisbətən daha ucuzdur, ona görə də Namecheap-dən sonu .com olan bir domain aldım və onu öz mağazama bağladım. İndi isə gəldik ən əsas məsələyə, yəni Shopify dedikdə ağla gələn ödənişlər hissəsidir. Demək olar ki, hər kəs bundan əziyyət çəkib, amma mən ödənişləri ilk növbədə Payoneer-də ala biləcəyimi düşünürdüm. Çünki Shopify-ın daxilində Payoneer Checkout deyə bir proqram var idi və həmin proqram vasitəsilə ödənişləri Payoneer-də almaq mümkün idi. Amma daha sonra işin dərinliklərinə getdikdə, Payoneer-də əlaqə saxladıqda, onlar dedilər ki, biz sənin köhnə hesabını istifadə edə bilmərik, yəni mənim hal-hazırda istifadə etdiyim Payoneer hesabını istifadə edə bilmərik və başqa bir Payoneer hesabı lazımdır və üstəlik Payoneer checkout-u Shopify-a bağlamaq üçün bəzi şərtlər də var imiş, məsələn, Hong Kong-da biznesiniz olmalıdır və s. Ona görə də mən də əvvəl qeyd etdiyim kimi bizim kursdan əlaqə saxladım və sağ olsun Zahar bəy Shopify Payments hesabımı aktivləşdirməyə mənə kömək elədi. Onu qeyd edeyim ki, çox asan bir şəkildə, yəni cəmi 1-2 gün içərisində Shopify Payments aktivləşdirildi və artıq normal şəkildə ödənişləri qəbul edə bilərəm. Əgər siz də Shopify-da ödəniş almaqda çətinlik çəkirsinizsə və şirkət qura bilmirsinizsə, şirkət qurmadan belə Shopify Payments aktivləşdirmək mümkündür. Bunun üçün isə ekrana yerləşdirdiyim Instagram adresinə və yaxud açıqlamada yerləşdirdiyim əlaqə məlumatlarını əlaqə saxlaya bilərsiniz. Ayar hissəsində bəzi policy ayarlar var, bunu mütləq doldurmaq lazımdır. Eyni ilə eBay-də və başqa platformalarda olduğu kimi. Vergi məsələlərinə gəldikdə isə onu bildim ki, artıq yeni başlayanlar üçün vergini düşünmək o qədər də önəmli deyil. Ödənişləri də həll edəndən sonra burada bəzi məsələlər qalır. Məsələn, vergi və ayar hissəsi. Yəni, sizin hesabınız yeni açılıbsa, sadəcə satışa və müştəriyə yönəlməlisiniz. Digər vergi məsələlərini düşünərək özünüzü yormayın, çünki bu sonradan da həll oluna bilən bir şeydir. Ümumi olaraq vəziyyət belədir. Hər şey hazırdır və hətta yoxlamaq üçün özüm bir sınaq sifarişi keçirmişəm, öz telefonumla daxil oldum. Məhsulumun qiymətini endirdim və həmin məhsulumu bir dənəsini sifariş verdim. Daha sonra təbii məhsulumun sifarişini ləğv elədim, amma
Yoxladım ki, hər şey qaydasındadır. Hər şey qaydasında olduğuna görə artıq sıradakı işimiz reklamlar verməkdir və mağazamızı trafik seçməkdir və təbii ki, o trafikin daxilində mağazamızdan məhsullar alan olacaq. Hələ isə bu qədər. Ümumi olaraq göstərmək istəyirdim ki, vəziyyət hal-hazırda nə yerdədir və çox güman ki, sabahdan reklamlar verməyə başlayacağım. Təbii ki, bir neçə gündən sonra, maksimum bir həftədən sonra bu nəticələri də paylaşacağım və yenidən nələr eləmək lazımdır və yaxud mən nələr eləyəcəm, onları göstərəcəm. Növbəti videoda görüşərik, özünüzə yaxşı baxın.